Vətən müharibəsində canından keçən qəhrəman oğullarımızdan biri də kəşfiyyatçı Kiçik Çavuş Kürdəmirin Atakişli kəndindən olan şəhid Əli Məmmədovdur. Əli 44 günlük vətən müharibəsinin 40-cı günündə şəhidlik məqamına yüksəlib. Ailənin son beşiği və dörd bacının yeganə qardaşı olan Əli, hələ uşaqlıq vaxtlarından qəlbindəki vətən sevgisi və əməksevərliyi ilə ətrafdakıların sevgisini qazanıb. Hərbi işinə böyük marağı olduğu üçün orta məktəbin 9-cu sinifindən sonra sənədlərini hərbi məktəbə verən Əli bu arzusunu reallaşdıra bilməyib, təhsilini Bakı Neft və Energetika Kollecində davam etdirir. Dostları hərbi xidmətə getdikcə, o da ordu sıralarına qoşulmaq arzusunu dilə gətirir. Təhsilini yarıda qoyaraq hərbi xidmətə gedir. Bir il 6 aydan sonra geri qayıtmalı olan Əli, valideynlərinin israrına rəğmən ordu sıralarında qalmağı üstün tutur. Atası Əvəz Məmmədov qürurla 30 illik həsrətə son qoyan oğullardan birinin atasıyam deyir. Mingəçevirdə 3 ay kurs keçdi, sonra Göronboyda hərbi xidmətinə başladı. Döyüş başlayandan da əvvəlindən döyüşə qatıldı. Axırıncı döyüşləri aldı. Kəlbəcər zonasında olub, Qaraməşəy deyilən zonada. Orada şəhid deyil. Allah bütün şəhidlərə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Vətən sağ olsun. Ömrünün 22-ci baharında şəhidlik zirvəsini fəth edən qəhrəmanımız döyüş vaxtı bir neçə dəfə ailəsinə zəng edir. Murovdağ, Talış yüksəklikləri, eləcə də Suqovuşanın azad edilməsində iştirak edən Əlinin ailəsi ilə son telefon danışığı noyabrın 2-sində olur. Son görüşü Qaraməşə bilirdik biz. İndi sonradan keçdik ki, Kəlbəcər döyüşündə olub. Orada şəhid olub. Yaralıları çox daşıyırmış. Yaralıları, əskərlər, şəhidlərimizi. Yaşayanda şəhid olub bu da. Mən fəxr eləyirəm oğlumla. Fəxr eləməli oğul idi. Aşağı salmayıb o bizim başımızı. Bacısı Nərminə Məmmədova öncə qardaşından danışmağa çətinlik çəksə də, sonradan onun necə mehriban, səmimi bir insan olduğunu təsvir edir. Qayğımız çəkirdi. Çox istəyirdi bizim uşaqlarımızdı. Hələ deyirdi uşaqlara dəyməyin, uşaqlara hər şey alın. Danışırdı həmişə, yazışırdıq. Deyirdim amma heç nə demə, yaxşıdır, yaxşı olacaq hər şey. Şəhid xəbərim mən işdə eşitdim. Dedilər ki, Atakişlidən şəhid var. Mən dedim ki, şəhid olur. Xəbəri mən gətirdim. Bu xəbər nə qədər ağır olsa da, Məmmədovlar ailəsi vətəninin başını uca edən oğullarının şəhadətini ona layiq şəkildə başı dik qarşılayırlar. Çünki Əli kimi qəhrəmanların sayəsində Azərbaycanın 30 illik Qarabağ həsrəti sona çatıb.